Azərbaycan Müdafiə Nazirliyi bəyanat yayıb. Asavropa.com xəbər verir ki, bəyanatda deyilir. Ermənistan kütləvi informasiya vasitələrində Ermənistanın müdafiə naziri Arşak Karapetyanın Rusiya sülh məramlılarının müvəqqəti olaraq yerləşdirildiyi Azərbaycan ərazilərinə qanunsuz səfər etməsi barədə məlumat verilib. Ermənistan Müdafiə Nazirinin icazəsiz olaraq Azərbaycan ərazilərinə daxil olması, qanunsuz erməni birləşmələri ilə görüşlər keçirməsi və onların döyüş hazırlığı barədə fikirlər səsləndirməsi hərbi siyasi təxribatdır. Ermənistanın Müdafiə Nazirinin bu təhrikçi səfəri qəsdən Azərbaycan, Rusiya prezidentləri və Ermənistan baş nazirinin 10 noyabr 2020-ci ildə imzaladıqları üç tərəfli bəyanatın ildönümü ərəfəsində həyata keçirilib. Bununla Ermənistanın siyasi hərbi rəhbərliyi üç tərəfli bəyanatın müddəalarını kobud şəkildə pozaraq, qəsdən regionda vəziyyətin gərginləşdirilməsi və Rusiya sülh məramlılarının fəaliyyətinə kölgə salınması məqsədini güdüb. Ermənistanın hərbi rəhbərliyi 44 günlük 2-ci Qarabağ müharibəsindəki total məğlubiyyətdən nəticə çıxarmaq, regionda yaranmış yeni geosiyasi vəziyyətə uyğunlaşmaq, sülhü və təhlükəsizliyi gücləndirmək əvəzinə daxili istehlak məqsədi ilə bu kimi ucuz hərbi avanturalara cəhd edir. Ermənistan Müdafiə Nazirinin bu səfəri Ermənistanın Azərbaycan ərazisində qanunsuz erməni hərbi birləşmələrini, aqressiv separatizmi və terror təxribat əməllərini birbaşa dəstəkləməkdə davam etdirdiyini növbəti dəfə nümayiş etdirir. Eyni zamanda Ermənistan Silahlı Qüvvələrinin ünsürlərinin Rusiya sülh məramlılarının müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazilərində mövcudluğu qalmaqda davam edir. Ermənistanın Müdafiə Nazirinə keçilməz Ohanyan xətti yeni müharibələr, yeni ərazilər kimi utopik iddialarla çıxış etmiş sabiq həmkarlarının və digər erməni generallarının aqibətini xatırlatmaq istərdi. Ermənistanın hərbi siyasi rəhbərliyini xəbərdar edirik ki, Azərbaycan ərazilərinə bu kimi qanunsuz səfərlərin həyata keçirilməsi təkrarlandığı hallarda Azərbaycanın qanunlarını rəhbər tutaraq aqressiv separatizm və terror təxribat əməllərinin qarşısını alması məqsədi ilə zəruri tədbirlər həyata keçiriləcəkdir.